Bəzən diyetik və diabet məhsulları qarışdırırıq. Buna ən gözəl nümunə isə hər iki halda şəkər əvəzicilərindən istifadə edilməsidir. Adətən diabet xəstəliyindən əziyyət çəkən insanların qida rasionundakı məhsulların tərkibi şəkər əvəzicilərlə zəngin olur. Bugün mağazalarda satışda bu cür müxtəlif formada qablaşdırılmış şəkər əlavələri satılır. Həkimlər isə deyir ki, bu şəkər əlavələri adi şəkərdən 20-40 dəfə çox dadlandırıcı təsirə malikdir. Təqribən 3000 adda məhsulun tərkibində istifadə edilir. Bugün marketlərdə saysız hesabsız şəkər əlavələri satılır. Həkimlər deyir ki, onların tərkibini oxuyub almaq lazımdır. Lakin bu məhsullardan normadan artıq istifadə edildikdə, orqanizmdə miqren, baş ağrıları, depressiya, allergik reaksiyalardan, ürək, qan, damar sistemi xəstəliklərinə qədər ciddi problemlər yarana bilər. Şəkər əlavələri bir neçə cür olur. Bir nömrəli şəkər əlavəsi və əvəz edicisi kimi fruktoza satılır şəkər xəstələri üçün. Həm kubik şəklində satılır, həm də bildiyimiz şəkər toz şəklində. Biz bilməliyik ki, fruktoza daxilə qəbul edildikdə glukoza miqdarını qaldırmır qanda. Yəni, şəkər xəstəsi bunu rahat qəbul edə bilər. Amma aldanmamaq lazımdır. Çünki fruktoza qaraciyərdə metabolizm uğurub, yenə də glukoza çevrilir. İkinci şəkər əvəz edicisi və yaxud əlavəsi kimi tanıdığımız adətən saqqızlarda daha çox olur. Bu, sorbitol. Bildiyimiz sorbitol dadı şirindir, kimyəvi quruluşu glukozaya heç bənzəmir, ona görə glukoza miqdarını qaldırmır. Üçüncü şəkər əlavəsi isə aspartamdır. Aspartam qida əlavəsi kimi istifadə olunur. Mütəxəssislər deyir ki, süni şəkər əvəzicilərindən daha çox pillənməsi və şəkərli diabeti olan insanlar kalori vermədiyinə və şəkəri yüksətmədiyinə görə istifadə edirlər. Dietoloqlar isə deyir ki, arıqlamaq üçün müraciət edənlərə qətiyyən şəkər əlavəsi yazılmır. Qida borumuzda belə bir hiss yaranır ki, məsələn, ağzımıza hər hansı bir o şirin gəldikdə bədənimiz qida tələb eləyir, amma qida olmadığına görə, sıfır kalori olduğuna görə biz ağzımıza hər hansı bir qida atdıqda 24 saat ərzində avtomatik bədənimiz daha çox qida tələb eləyir, acılıq hissi yüksək olur. Bu baxımdan heç bir süni şəkəri məsləhət görmürəm pasientlərimə. Nə birinci qrup bu, nə ikinci qrup. Amma əsas məsləhət gördüyüm təbii şəkərlər də bura daxildir. Agava, bal, stevia kimi şəkərlərdir. Çünki bunların şirinliyi süni şəkərlərdən daha çoxdur və bizdə az bir miqdarda belə bizi doymağa, kalori almağına bəs eləyir. Şəkər əlavələrinin dadlandırıcı təsiri adi şəkərlərdən yüksək olduğundan insanları daha çox kalorili qida almağa sövq edir, iştahı artırır və bu da nəticədə pilənməyə gətirib çıxarır. Bəzi şəkər əvəzicilər isə soyuq dəymə, xüsusilə hərarət yüksək olduğu zaman qəbul edildikdə orqanizm üçün çox zərərli maddələrə çevrilə bilir. Gülnar İlqarqızı, Zaur Həşimov, Tele Səhər.